Sadiq bəyə 11 aprel 2017-ci tarixdə Azərbaycanda növbədən kənar seçkilər keçiriləcək. Bir aydan biraz artıq vaxt qalıbdır. Hazırda Azərbaycanda ictimai siyasi vəziyyət necədir? Çox təəssüf ki, indiki vəziyyəti çox ağır dəyərləndirməyə məcburuq. Çünki uzun illərdir, artıq 2013-cü il prezident seçkilərindən sonra Azərbaycanda fərqli bir ictimai abu-hava, ictimai bir siyasi mühit yarandı. Həbslərin sayının artması, belə bizim real hərəkatının sədri İlqar Məmmədov artıq 5 ildən çoxdur ki, həbsdədir. Məhz 2013-cü ildə həbs olunmuşdu. Sonra sivil topluma ciddi baskılar oldu. Media, bir çox media orqanları bağlandı və yaxud da ümumiyyətlə yayımını dayandırdı. O cümlədən Azadlıq Radiosu kimi və digər bu tip böyük medialardan söhbət gedir. Bunlar da yayımını Azərbaycanda dayandırdı. Bir neçə ay bundan öncə bəzi saytların Azərbaycandan girişinə yasaq qoyuldu. Yəni, həm həbslərin çox olması, təqiblərin çox olması, media baskıları, sivil toplumun zəiflətməsi, sivil toplumla bağlı elə qanun dəyişiklikləri qəbul olundu ki, ümumiyyətlə onların işləməyinə heç bir şərait qalmadı. Azərbaycandan bir çox donorlar da çıxdı, getdi və ümumiyyətlə Azərbaycanda iş görmək mümkünsüz hala gəldi. Yəni, bütün bunları cəmləsək, təbii ki, Azərbaycanda ictimai siyasi durumun ağır olduğunu deyə bilərik. Milli Şura mitinqlərə çağırış elan edibdir. Hakimiyyətin belə deyək də apardığı siyasətə qarşı olaraq cəmaatı mitinqlərə çağırıb, meydanlara çağırıbdır. Real hərəkatının bu çağırışı mövqeyi necədir? Dünən hörmətli Cəmil müəllim, Milli Şuranın sədri müraciət elədi, yəni ictimai bir müraciət idi və Müsavat Partiyasına və Real Hərəkatına bu mitinqlərə qoşulmaqla bağlı müraciət elədi. Real Hərəkatının yarandığı gündən bir kollektiv kimliyi var. Biz qərarların bir şəxsdən asılı deyil, hətta sədr belə tək qərar verə bilmir. Bizdə kollektiv bir qərar vermə mexanizmi var. Bu təklif müzakirə olunur, çox ciddi müzakirə olunur və bizdə problem həm də ondan ibarətdir ki, İlqarla hər gün kommunikasiya saxlaya bilmirik. Və məcburuq ki, daxildə gedən müzakirələr haqqında məlumatı İlqara da çatdıraq. Yəqin ki, ya sabah, ya bir gün vəkil vasitəsilə bu addım ata biləcəyik. Çünki İlqarın ümumiyyətlə bundan xəbəri yoxdur hələ bu müraciətdən. Bundan sonra ictimaiyyətə öz fikirlərimizi açıqlayacaq. Təbii ki, hər bir ölkədə sərbəst toplaşma hüququ vətəndaşların əsas hüquqlarından, ümumi hüquqlarından biridir. Lakin elə etmək lazımdır ki, bu növbəti bir neçə aksiyadan sonra sönmüş bir prosesə çevrilməsin. Ona görə də bizim də öz fikirlərimiz, öz düşüncələrimiz var. Yəqin ki, ictimaiyyətə rəsmi açıqlama verəndə bunların hamısını nəzərə alacaq və bu müraciətə, Cəmil müəllimin müraciətinə arqumentli və detallı cavab verəcək. Ayə gəlmişkən, amnistiya olacağı gözlənilir. Sizcə həmin siyahıda İlqar bəyin adı olacaqmı? Əslində, bu seçkilərin önə çəkilməsinin çox səbəbi var. Amma səbəblərdən biri də İlqar Məmmədovla bağlıdır. Biz bunu düşünürük həmişə və bunu da demişik. Və İlqar Məmmədovun seçkilərdə iştirakının tamamilə mümkünsüz edən bir qərar idi. Həm də bu seçkilərin önə çəkilməsi. Martın əvvəlində, martın 6-sıdır səhv eləmirəmsə, artıq Nazirlər Komitəsi ilə Azərbaycan hökumətinin kommunikasiyası bitir. Və bundan sonra Azərbaycan hökuməti net cavab verməlidir və İlqar Məmmədovun həbsdə saxlanmasının səbəblərini izah etməlidir. Və çox güman ki, martın sonuna qədər bu proses yekunlaşacaq. Əgər mart ayında biz könül istərdik, ürək hamı istərdik ki, mart ayında əgər əfsərəncamı imzalanacaqsa, İlqar Məmmədov da azadlığı da olsun. Amma əfsərəncamının bir xüsusiyyəti də var ki, müraciət edilən şəxsləri ora salırlar. İlqar Məmmədov 5 ildir bu müraciət etməyib və bundan sonra da etmək fikri yoxdur. Əgər özləri salacaqlarsa, lap yaxşı. Yəni, müraciətsiz salacaqlarsa, lap yaxşı. Biz ümid edirik ki, Novruz bayramında nəhayət ki, İlqar Məmmədov öz ailəsi ilə qeyd edəcək. Amma bu baş verməsə, seçkilərdən sonra əsasən də may ayında böyük amnistiya aktı gözlənilir, Cümhuriyyətin 100 illiyi ilə əlaqəli. Çox böyük ehtimal həmin amnistiya aktına İlqar Məmmədovun da adının düşməsini gözləyirik və ümid edirik ki, ya, martda da olmasa, ən azı may ayında İlqar Məmmədov həm ailəsinə, həm təşkilatına, həm dostlarına qovuşacaq. Mətəbə təşəkkür edir, sağ olun, ətrafa cavab veririz. Siz sağ olun.